Salam, hər vaxtınız xeyir olsun. Yeni ildə mərkəzin ilk buraxılışında hər birinizi xoş gördük. Əslində belə hesab edirdim ki, 2022-ci ilin ilk buraxılışı çətin olar. Ölkədə hər kəs bayram abu havasından çıxmış olar və müzakirə edilməsi mövzumuz olmaz. Ancaq təzə ildə elə başladı ki, indi düşünürəm ki, görəsən bu qədər mövzunu bir verilişə sığdıra biləcəkmi? Gəlin əvvəlcə anonslarımızı izləyək, sonra mövzumuza geri dönərik. Unun qiymətinin bahalaşmasının səbəbləri nədir? Aqil Abbas bu dəfə də tələbələrə fəhləlik etməyi tövsiyə etdi. Dövlət sərhəd xidmətində 3 hərbçi niyə qətlə yetirildi? Az sonra İsmail İslamoğlunun təqdimatında yayımlanan mərkəz verilişində suallara cavab tapacaq. Beləliklə, Azərbaycanda unun qiyməti 28 manatdan 35 manata qədər artıb. Yerli cəmaat unun qiymətinin qalxmasını bir mənalı qarşılamır. Bunun da qarşısı alınmalıdır. 2022-ci ilin Dövlət Büdcəsi Milli Məclisdə müzakirə zamanı qiymət artımı ilə bağlı baş nazirə müraciətlər edilmişdi. Qeyd olunurdu ki, bununla bağlı müəyyən tədbirlər həyata keçirilir. İndi unun qiymətini bu qədər artması qəbul edilən deyil. Ola bilər ki, əhalinin sosial vəziyyətində problemlər yaransın. Yaxşı olardı ki, unun qiymətinə dotasiya verilsin və əvvəlki qiymətində saxlanılsın. Jurnalist Qural qəzetinin baş redaktoru Əvəz Zeynallı ötən gün canlı yayımında maraqlı faktlar səsləndirmişdi. Gəlin izləyək. Nazirlik yığıb dəyirmançıları və çörəkçiləri ki, yanvar ayının üçündən balaca çörəyi 10 qəpik, böyük çörəyi 15 qəpik, görün nə boydadır, 10 qəpik, 40 qəpik, 10 qəpik, 4-də 1-i da elə bildi, 25% da, düzdür mü? 25% çörəyi bahalaşdırır. Azərbaycanda unun qiyməti bahalaşıb. Bahalaşmanın səbəbləri barədə isə hələlik heç bir rəsmi açıqlama yoxdur. Kanal 13 olaraq məhz bu mövzu ilə bağlı Bakı şəhər əhalisi arasında sorğu keçirdik. Görəsən əhalinin büdcəsi bu bahalaşmanın təsirsiz ötməsinə yetəcəkmi? Ümumiyyətlə onlar bu bahalaşmanı necə qiymətləndirir? Çox pisdir. Çünki maaşımız çox azdır. İndi çörək qalxanda da hər şey qalxacaq və biz bu cəhamatı fikirləşən yoxdum. Amma narazıdır. Heç kim istəməz ki, çörəyin onun qiyməti ya hər şeyin qiyməti qalxır, dolanma olmuyor. Artımı eşitməmişəm. İkinci artım olmasının qarşısını dövlət imkan verməz. Çörəyin bahalaşması insanlar arasında ümumiyyətlə narazıçılıq olacaq. Qeyd edək ki, Fazil Mustafa, Vahid Əhmədov və bir sıra deputatlar çörəyin unun qiymətinin artmasına etirazlarını bildiriblər. Lakin nə dövlət xidməti, nə də İqtisadiyyat Nazirliyi hələ çörəyin qiymətinin qaldırılması ilə bağlı heç bir tədbir görməyiblər. Unun qiymətinin stabil saxlanılması üçün subsidiyalar ayrıla bilərmi? Mövzunu Kanal 13 olaraq yerindəcə elə sahənin mütəxəssisləri ilə birgə araşdırdıq. Azərbaycan dünyada ən çox çörək istehlak edən ölkələrdən biri olsa da, təəssüflər olsun ki, özü-özünü ərzaqlıq buğda ilə təmin eləyə bilmir. Bunun əsas səbəbləri isə seleksiya, suvarma, toxumçuluq kimi problemlərdir. Azərbaycanda unun və çörəyin qiyməti artırılır. Bu barədə iri un və çörək istehsalçılarının əhaliyə müraciətində deyilir. 50 kiloqramlıq bir kisə unun topdan satış qiyməti 36 manata dəyər artıra bilər. Bu səbəbdən ənənəvi çörəyin, yəni dairəvi zavod çörəyinin qiymətinin də maksimum 10-15 qəpik artırılması ehtimal olunur deyə müraciətdə qeyd olunur. İndiyə dək 50 kiloqramlıq bir kisə unun topdan satış qiyməti 26 manat, çörəyin qiyməti çəkisindən asılı olaraq 30 qəpikdən başlayıb. İqtisadçı ekspert Natiq Cəfərli hesab edir ki, belə bahalaşma gözlənilən idi və qiymətlərdə daha da artım ola bilər. Azərbaycanda un və çörək məmulatlarının bahalaşmasının əsas səbəbi Azərbaycanın öz-özünü əmtəlik buğdayla təmin etməməsidir. Əsas səbəblərdən biri daha doğrusu budur. Ölkənin ərzaq buğdasına illik tələbatı 1.700.000-1.800.000 ton civarındadır. Bunun 30%-ni biz daxili imkanlar hesabına əldə edə bilirik. Yerdə qalanı isə xaricdən alınır. Xaricdən alınan buğdanın da qiyməti son 2 ildə az qala 2 dəfə artıb. Çünki 19-cu ildə 170-180 dollar olan buğdanın tonu 2021-ci ilin dekabr ayında 340 dollara qalxdı. Və nəticə itibarilə də xaricdən asılılığımız kifayət qədər ciddi olduğu üçün qiymət artımları Azərbaycana da təsir etməyə başladı və un
məmulatlarının, çörək məmulatlarının, unun özünün qiymətinin artması ilə nəticələndi. Daha bir səbəb dotasiyalarla bağlı idi. Hökumətin un istehsalçılarına dotasiyası var idi. Amma bu dotasiyalar yanvar ayının birindən ləğv edildi və nəticə itibarilə də bu da onun da çörəyin bahalaşmasında mühüm rol oynadı. Yaxşı olardı ki, Milli Məclisdə insanların sosial refahının yaxşılaşdırılması istiqamətində mövzular müzakirəyə çıxarılsın və təkliflər verilsin. Təəssüflər olsun ki, biz belə təkliflərin əvəzinə cəmiyyətdə qıcıq yaradılası fikirlərlə rastlaşırıq. Onlardan biri də elə deputat Aqil Abbasın parlamentdə çıxışı zamanı səsləndirilib. O bildirib ki, yay tətillərində tələbələr gedib işğaldan azad olunmuş ərazilərdə pulsuz fəhləlik eləməlidirlər. Daha ətraflı video sujetdə. Yəni, iki ay nədir ki, boş, bekar, avara gəzənəcən bunlar gedib Qarabağda o tikində iştirak eləməsinlər. Bu 10 minə qədər işçi qüvvəsi deməkdir. Az rəqəm deyil, kiçik rəqəm deyil. Politoloq Nəsimi Məmmədli Kanal 10-cu açıqlamasında Aqil Abbasın bu fikirlərinə münasibət bildirib. Öncə qeyd edim ki, Qarabağın sürətli bərpası və məskunlaşması istiqamətində dövlətin hər tərəfli konsepsiyası olmalı idi. Təəssüf ki, biz bunun mövcud olduğunu deyə bilmirik. Rəsmi şəxslərin və deputatların bir-biri ilə ziddiyyət təşkil edən açıqlamalarından bunu aydın görmək olar. Əlbəttə, tələbələrin pulsuz işçi qüvvəsi kimi quruculuq işlərinə cəlb edilməsi heç vaxt effektli ola bilməz Azərbaycanda. İlk növbədə bu qanuna ziddir. Digər tərəfdən isə tələbələrin yalnız bir vəzifəsi var, ali bilik qazanmaq, elm öyrənmək, yaxşı mütəxəssis kimi yetişmək, bir kadr kimi özünü formalaşdırmaqdır. Təhsil üzrə ekspert Kamran Əsədov isə qeyd edir ki, təhsilin məqsədi şəxsiyyətin hər tərəfli inkişafına, müvafiq bacarıqların qazanılmasına təmin etməkdir. Nəinki tələbələrin, heç bir vətəndaşın pulsuz əməyə cəlb edilməsi yol verilməzdir. İlk növbədə qeyd edeyim ki, 30 ilə yaxın vaxtdan sonra Azərbaycan tarixi torpaqlarının işğaldan azad edilməsi böyük bir hadisədir və hal-hazırda ölkə rəhbərliyinin birbaşa siyasəti nəticəsində işğaldan azad edilmiş tarixi ərazilərimizə yenidən qurma, bərpa işləri çox sürətlə həyata keçirilir. Artıq ciddi infrastruktur layihələri tətbiq edilib, həyata keçirilib, işlər ciddi şəkildə sürətlə irəliləyir. Təbii ki, hörmətli bizim deputatımız Aqil müəllim prosesin daha da sürətlə həyata keçirməsi üçün maraqlı bir təklif verib. İtiraf edək ki, bugün təbii ki, hər bir Azərbaycan vətəndaşı necə ki, tarixi torpaqlarımızın işğalcılığının azad edilməsi ilə bağlı prosesin iştirakçısıdır. Eyni zamanda həmin ərazilərdə quruculuq bərpa işlərində də iştirak edə bilər. Təbii ki, Aqil müəllim qeyd edir ki, burada tələbələrin biz imkanlarından istifadə edək. Qeyd edeyim ki, hal-hazırda Azərbaycanın 51 ali təhsil müəssisəsində 187 min tələbə təhsil alır. Eyni zamanda bizim orta-ixtisas təhsil müəssisələrimizdə, peşə təhsil müəssisələrimizdə ümumilikdə 100 minə yaxın bizim gənc kontingentimiz var. Amma bu demək deyil ki, biz bunların hər birinin bilik və bacarığından və yaxud da ki, gücündən, fiziki gücündən oradan istifadə edə bilərik. Xeyr, bu bir mənalı olaraq belə deyil. Biz bilirik ki, bir neçə gündür həmin tarixi torpaqlarımızın yenidən qurmasında iştirak edən fəhlələr arasında, iştirakçılar arasında mina belə deyək ki, patlaması nəticəsində xəsarət alanlar var. Tələbələri biz birdən-birə bu prosesin iştirakçısına çevirsək, ciddi şəkildə onların həyatı üçün təhlükə yarana bilər. Sadəcə olaraq biz bunu heç də müqayisə etməyik Sovetlər dövründə. Tələbələr pambıq yığmaq edirdilər və yaxud da hansı bir inşaat işlərində iştirak edirdilər. Bu belə deyil. Sadəcə Qarabağda vəziyyət və situasiya tamam fərqlidir. Birinci, orada hələ də tam olaraq təhlükə aradan qalxmayıb. Yəni, mina təhlükəsi var mütəmadi orada separatçılar tərəfindən ateşkəs pozulur. Yəni, biz bunları görə bilirik. Tələbələrin müəyyən bir qismini proseslərdə cəlb eləmək mümkündür. Yəni, biz müəyyən ixtisaslar üzrə, kimsə inşaat mühəndisi ixtisasını bitiribsə və yaxud da kimsə bu və ya digər yenidən qurma və bərpa işlərində iştirak edə biləcək təhsilə malikdirsə, praktiki biliklərin tətbiq edilməsi üçün o tələbələrin biz imkanlarına yararlana bilərik. Amma bu demək deyil ki, bütün tələbələrin imkanları buna aiddir. Yəni, bizə daha çox inşaat mühəndisi, su melioratsiya mühəndisləri, yol nəqliyyat mühəndisləri, kənd təsərrüfatı ilə bağlı mütəxəssislər olan 3-cü, 4-cü kursun tələbələrini biz proseslərə praktiki biliklərindən də tətbiq etmədən ötürü cəlb edə bilərik. Amma işçi qüvvəsi formatında, fəhlə formatında isə bilirəm, Azərbaycanda kifayət qədər işçi qüvvəsi var və biz tələbəni ucuz və yaxud da pulsuz işçi qüvvəsi kimi prosesi cəlb edə bilməliyik. Birinci, onlar təbii ki, yay aylarında işləyib öz maddi vəziyyətlərini daha da yaxşılaşdırmaq və
Növbəti tədrisində təhsil haqqını ödəmək imkanı üçün daha çox çalışırlar. 2020-ci ili heç də xoş olmayan daha bir xəbərlə açdıq. Dövlət Sərhəd Xidmətinin çavuşu Elxan Əvəzli öz əsgər yoldaşlarını xidməti silahından atəş edərək qətlə yetirdi. 3 nəfərin ölümü ilə nəticələnən hadisə günlərdir ki, ölkə gündəmindən düşmür. Yanvarın 2-sində saat 18:00 radələrində Dövlət Sərhəd Xidmətinin sərhəd qoşunlarının Qubadlı Əlahiddə Sərhəd Diviziyasının xidmət ərazisində 3 nəfər hərbi qulluqçunun öldürülməsi ilə bağlı məlumat daxil olub. Məlumat əsasında Hərbi Prokurorluğun və Dövlət Sərhəd Xidmətinin əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib. O cümlədən digər zəruri prosessual istintaq hərəkətləri həyata keçirilib. İlkin araşdırmalarla müəyyən edilib ki, müddətdən artıq Həqiqi Hərbi Xidmət hərbi qulluqçusu Kiçik Çavuş Əvəzli Elxan Məhəmmədoğlu naməlum səbəbdən öz xidməti silahından atəş açmaqla xidmət etdiyi sərhəd zastavasının hərbi qulluqçuları Baş leytenant İsmayılov Yusif İsmayılovunu, Kiçik Gizir Cəlilzadə Amil Fuar oğlunu və Kiçik Gizir İbrahimov Rəfail Natiq oğlunu qəsdən öldürüb. Daha sonra isə silahını ataraq hadisə yerindən qaçıb. Sahibimiz Üzeyir Cəfərov hesab edir ki, hal-hazırda istintaq müddətində söz demək çətindir. Xüsusən də hadisənin baş verdiyi ərazi, Qubadlı korpusu yeni yaradılıb. Ekspertin sözlərinə görə hər şey istintaqdan sonra tam dəqiq bəlli olacaq. Valla, hər tərəfli araşdırma aparmadan hansı bir söz demək çətindir. Ona görə demək elə gəlir ki, araşdırma aparılıb, həmin o həbs olunan əvəzdir də səhvləmirəmsə dindirilməlidir. Ondan ifadə alınmalıdır. O cümlədən hadisə baş verən ərazidə olan insanlardan da müəyyən açıqlamalar alınmalıdır. Sonra nə isə deməlidir. Mən təxminlərimi deyə bilərəm. Ola bilsin, insanın hansısa bir problemi olub. Ola bilsin ki, davan insanlar bir-birinlə münasibətdə kimisə kiməsə sözü xoş gəlməyir. Əvdə silah olan yerdə hər zaman demişəm ki, son dərəcə ehtiyatlı, diqqətli olmaq lazımdır. O ki, qaldı orada təminat məsələsində Qubadlı Əlahiddə sərhəd diviziyası yeni yaranıb. Özü də deyim ki, super ideal şərait var orada. Yəni, həm zastavalarda, həm diviziyanın özündə ən müasir yeməkxana, ən müasir camaşırxana, baltarları vaxtı-vaxtında yuyulur, baltarları vaxtı-vaxtında dəyişdirilir, hamam camaşırxana və digər məsələlər. Yəni, orada hər hansı bir problem yoxdur. Nəzərə alsaq ki, Dövlət Sərhəd Xidməti biraz kompaktdır, Müdafiə Nazirliyinə baxanda. Müdafiə Nazirliyi sayıca daha çox yəni şəxsiyyəti olan qurumdur. Amma Dövlət Sərhəd Xidmətində say heyəti Müdafiə Nazirliyinə baxanda azdır. Yəni orada mən hər hansı bir problem görmürəm. Ola bilsin ki, aralarında hansısa bir xoşa gəlməz söz-söhbət olur və baxın, görün, yəni bu da affekt vəziyyətində. Mən belə başa düşürəm ki, çətindir, həm də çox çətindir. Faktiki olaraq 4 ailə faciə ilə qarşı-qarşıya gəldi. Buna görə də biz mətbuat olaraq dəfələrlə çıxışlarımızda bildiririk ki, söhbət ölkənin ordusundan gedirsə, bu məsələdə biraz daha həssas yanaşmaq lazımdır. Çünki bir ordunun əskəri, zabiti öz komandanına inanmalıdır. Əksi olanda, bax belə hadisələrlə rastlaşırıq. Bugün sizlərə çatdıracaqlarımız bura qədər idi. Özünüzə müğayət olun, gözünüz mərkəzdə olsun.